kalma. Bir de, bir de. Hüseyin, Hüseyin, Hüseyin. Ne oldu be? Hüseyin. Kattı be dedi. Ya sen kimsin be abi ha? Niye oldu taş oturursan be? Hı? Ha? Bastı, elçim bastı, bastı. Bir dakika, bir dakika, bir dakika. Bak o hali tersiniz ha? Medeni değil, terbiyeli değil ha? Niye sen üzüldü bunlara? Elçim bastı, elçim bastı, bastı. Ne bastı? Bastı, ne bastı? Yürük, yürük, yürük. Ne bastı? Hı? Hı? Oğlum. Bırak, bırak incidir, bırak, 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 bırak. İncidir, incidir. Ben incidir, ben de incidir. Sevda, ben sen olsam bilmemişim Sevda. Sevda, ben sen olsam bilmemişim. İşte sen, ben de incidir. Ben de artist diye bilmem. İşte sen ben, ben de artist diyelim. Yalvarırım, yalvarırım, bırak. Bırak, Allah yalvarırım, bırak. Bırak, yalvarırım. Bırak, bırak. Bırak. Sen de, sen de. Gören de ağzı. Tanır. Tanır. Ağzını tanır. Bırak. Sen de boşun. Yeah.
Ne ses geldiği bayırdan geldi. Sen niye bugüne düşünmüşsen ay bala? Bu neydi? Vay vay vay. Kan gönlüce ahır ay elçi. Kurban olum. Uzan. Uzan biraz sakin dayan. Ben yedim bir şey tapım getireyim. Ama bala terpenme. Kurban olum terpenme. Az. Sen burada ne inirsen? İçine nasıl olup, heyette yıkılıp kalıp, diyesen başı yarılıp, tez o dermandan şeyden bir şey götür, gel görek ne inirik. Az, namal kimi de yanıp bakırsan, tez oldu ha. Başka vakit hekimliğin gözümüze sokursan ki. Tez hele, gel görek ne inirik. Az, hey, kış yatma düştü. Çok ses kötü sanmıyor burada. Allah elemesin, nermini oynar, heyecanlanar, eşeğin. Ne grup diye almışsan burada ay kız. Asıl hekimliğin de çalmasın da bir defa de bizim işimize yarasın da. Buna bakayım. Cennem olayım göre. Aygüz, Aygüz. Ben pamuğu götürdüm, sen de notu götür gel. Tez hele, tez daha iş. Götürüm gelir. Yaşasan bala. Kurban oğlum aman bana ihtiyaç duyun ayol. Ayolmaz ne gün dedi bu kurban oğlum. Bir iki dakika döz. Bu saat Sevda gelecek. Harda kaldı bu kız. Harda kaldı. Gel bura. Gel bura. Kızı Diyan bu saat. Gel burada dursan. Yavaş bala yavaş. Diyan. Diyan bala. Az. Bala. Azım. Oh. Thank you.
Ondan. What the fuck? Demedim. Hayır. Cənnət qalacaqacaq, burax, burax. Mən buna talih gətirib. Talih. İlçin, burax. İlçin, burax. İndi cənnət qalma işidəcəyi, burax. Cəhənnəmə işləyir. Mənə da itirəcəyim nəyim var, ha? Ha? İndi işidəcək. Cənnət qalınca işidəcək, burax. Ay, qız, nə seylədin? Az, niyə heç bir şey eləməmsən? Tez elə, gəl qatda görüm. Az, nəm, gəl görüm də. Sən qız işləcək. Tez elə görüm. Az, bir tərpən də, az, həkim də ölsən, bir tərpən də. Tez elə öldüm, qan apardı bunu. Az, sən nə günün həkimi sənmiş. Tez elə görüm. Ver mənə görüm. Qoy, qoy başına, tez elə. Ay, ay, ax, elçin, qurban olun bana, sakit ol. Yavaş bana, yavaş, yavaş. Görəyim, o qədər başımı itirmişəm ki, bint gətirmək yadımdan çıxı. Gələ, tut bunu, gəl, gəl, tut bunu, görün, mən gedim binti gətirim. Gəl, tut, yavaş, tut uşağı, aman bana, ehtiyatda ol. Yan, bu saat gəlirəm, bu saat, yan gör. Elçin, elçin, qurban olun, bırax, bırax, qurban olun, bırax, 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 elçin, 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 elçin. Sevda, elə bilsən məndən canımı qutara biləcəksən. Yox, özü boş yerə yorma. Məndən canımı qutara bilməyəcəksən. Binti bağla. Yavaş ay bala, yavaş, yavaş başıma dönüm. Az əldən zirən yolda. Az sən işdə də beləsən. Az tez elə. Az, ya. Az, tez elə. Yavaş bala, yavaş qurban ol.
Аз къде си ти ни пошел, да? О. Шамар. Diyan görüm neyin adı. Ay kız, kömeğiyle kaldıran bunu tez ele. Dön, vururum dernek, vururum olsa. Kaldır diyorum, yavaş ayol. Buradan, yavaş, özüm. Yavaş. Gel, gel oğlum, ay kız tut. Of, gel. Gel ay için. Gel, ay Allah. Ay kız, git tez bir şirin çay getir. Tez ele. Elçin bala. Aman bala, kurban ol. Ay bala. Sedan oğlum. Ne olup burada? Ana ne olup? Ha? Ay bu ne olacak anne? Yıkılıp başı yarılıp. Hiç bak görmeyecek de. Kalk şöyle kalk. Kalk. Ne? Ne olup yapışsın ha? Gel bırak gel. Yavaş ayağa gel. Gel otur burada. Kurban oğlum yavaş. Gel. Yavaş. Oo. Ne olup? Oh. Ben ne bileyim görmür sen. Neyse ne olur? Niye bu kadar içim sen? Ne? Şefim yok. İyi yakışsan ayelçin. Ha. Şükür. Tefişim. Başını kim sarayım? Ayol yıkılıp başın yarmıştı. Sevdayı dedim yottadı bint dedi. Neyin yek? Diyan gel. Ne? Yavaş. Diyan. Bilmiyorum. Ha. Yavaş. Yavaş ayaz. Diyan, yavaş. Diyan. Korkulu bir şey yok. Nahağı yerinden terpetmiş. Birden beyni sirkelerini biliyor. Hadi yakış görün.
Görmürsən nə gündədir? Az, keç birdən şirin çay gətir. Nə quruyub qalmışsan, yeri də, hə? Yeri! Harada içmişsən, nə quruyub? Sən yaxşısan? Ay Allah. Çox şükür ki, Nərminə oyanmadı. Nə olub, Nərminə nəsə olur? Yox, ay bala. Deyirəm, oyanlar bunu bu vəziyyətdə görər, qorxar da bala. Nə eləyim? Bilmirsən, Ayaz, onun halını. Yaxşı, onda bunu aparaq içəri, burada oturmağın mənası yoxdur. Yaxşı, götür bala. Götür. Götür, ay. Yavaş. Gəl, gəl. Gəl, gəl. Aşağı gəl. Yavaş, yavaş. Yavaş, gəl. Yavaş. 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 Ayaz, ehtiyatlı ol. Narahatlaşdı. Bərk əsilib, hə? Yox, ciddi bir şey yoxdur. Elçin, yaxşısan indi? Deyirəm, indi yaxşısan? Qıza çay dedim, bəs nə oldu? Gətirər indi. Sevda, ay Sevda! Azı gəl, çıx da, bir stəkan çay nə də onu gətirib çıxara bilmirsən. Gəl, gəl. Gəl, gəl. Nə mənə? Hayat onunla. Şirindir. Hə, öylədir. Götür, biraz iç, sözlə gəl. Götür. Çay bala, iç. Götür. İç. Götür, biraz da iç. Biraz iç, sözlə gələsən. Götür. Götür, götür. Belə gedə bilməzsən. Mən evdən də çıxartdım, qaldım çöllərdə. İndi nə edim mən, harada qalım? Bilirsən ki, burada səndən başqa heç kimim yoxdur.
Yox, elə deyil, elə deyil. Sən başa düşmürsən. Bilirsən nə var? Mən hamiləyəm. Ağız mənə bu səhvi. Nətəliyə başa düşmürəm. Yalan deyirsən, mənim uşağımdır. Allah bilir kimdən qazanmışsan. Nə? Sənə başın xarabdır. O nə sözlə deyirsən mənə? Nə bilmək olar, Səndən nə desən çıxar. Xeyr əzim, sənin uşağındır. Gəl uşağıma, yiyə dur. Bilmək olmaz, bəlkə hamilə zat da deyilsən. Bu qadınların kişiləri yanında saxlamaq üçün kiçik variantları. Bax, mən heç nə yalan demirəm. Gəl sabahları görüşək, oturaq hər şey ətrafı danışaq. Mən aeroportdayam, mən gedirəm. Nə? Gedirsən? Hara gedirsən? Uzaqlara, öz başıma çağırə gedir. Gedə bilməzsən, yox, gedə bilməzsən. Gedərəm, hələ o yana keçərəm. Salamat qal. Nəmələ də sındırıb, indizi bir qabına atacaq. Getmə. Alo. Alo. Əzizə, çay verir. Sizə. Hə, Nur. Nəsə istəyirsən? Sizə. Hə, Nur, nəsə istəyirsən? Çay verir, çay. Çay? Şirin çay, şirin. Şirin çay. Yaxşı gətirin. Çay. Ennur. Az nə olub, nə istəyirsən, qoy yatar da. Çay istəmədin, Ennur. Gətirdim də. Bax, səhsənə sən. Mən səndən çay istədim. Qulaqların səs eşidir. İmkan da yatar da. Hadi git, git. Gəl, nəcə bu vaxt yatmamısan? Ennur çay istəmişdi. Yaxşı, gecən xeyrə qalsın. Gəl, görün bala bir dəqiqə. Bağışla. Ayaz, qanı kəsbi. Ana, narahat olmaya ciddi bir şey yoxdur. Nə bilim, ya yox. Qorxuram da. Ayasını apararıq otağa. Bu vaxtda kim olar? Ayas klinikadandı. At yoluna dillərdim. Alo. Bəli, eşidirəm. Hə. Nə vaxt gətiriblər? Hey. Yaxşı. Oldu. Nə olub, nə deyirlər? Ayaz, hamilə qadın gətiriblər. Ağır vəziyyətdədir. Həyatı təhlükəsi var. Məni çağırırlar. Olar gedim.
Də get də, get. Herhalde vacib olmasaydı zəng gəlməzdilər. Yaxşı, sən qalx hazırlaş, mən qonşu Məhəmməd dayı zəng gəliyim, gəlib sənə götürsün. Çox sağ ol. Yaxşı, get. Gecə vaxtı gəlin xeylaq klinikaya gedəcək. Hə, gedəcək, nə olub ki bəyəm? Ana işitmədən deyir, ağır vəziyyətdə hamilə qadın gətiriblər. Oturub səhərə kimi gözləyə bilməz axı. Sənə sözüm yoxdur ya da, yoxdur. Elçin bu vəziyyətdə Sevda klinikaya gedir. Ana, Elçin içib sərxoş vəziyyətdə evə gəlib. Sevda neynəsin ki? Bir də başı yarılıb ya, onun görmürsən nə haldadır. Mən buradayam, baxıram ona. Sevda vacib deyil axı. Yaxşı. Məhəmməd dayı salam. Axşamınız xeyir olsun. Bağışlayın, gecə vaxtı narahat edirəm sizi. Çox sağ olun. Məhəmməd dayı, boşsuz indi. Əbdən zəhmət olmasa bizə gələrdiniz də. Sevdanı klinika yaparmaq lazımdır. Yaxşı oldu. Oldu, gözləyirəm. Onu görüm elə klinikasız qalsın. Yox, heç eybi yox. Mən sən başqa bir ona çıxım, sən də bax. Əclaf. Ayda, görəsən çiçək heç nə eşitmədi ki.